Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin Azərbaycan dilində latin qrafikası ilə kütləvi nəşrlərin həyata keçirilməsi haqqında 12 yanvar 2004-cü il tarixli sərəncamı ilə nəşr olunur və ölkə kitabxanalarına hədiyyə edilir. Bu sərəncama əsasən çap olunmuş dahi Azərbaycan şair və mütəfəkkiri Nizami Gəncəvinin Sirlər Xəzinəsi əsəri haqqında danışacağım. Nizami Gəncəvinin ilk iri həcmli əsəri Sirlər Xəzinəsi poemasıdır. Bu əsər Xəmsənin birinci kitabıdır. Sirlər Xəzinəsi adından da göründüyü kimi, zahirə Nizamiyə qədər yaxın və orta şərq ədəbiyyatında geniş yayla didaktik əsərlər silsiləsinə daxildir. Sirlər Xəzinəsini sözün həqiqi mənasında Nizaminin yaradcılıq manifesti adlandırmaq olar. Xəzinə adını şair əsərə təsadüfən verməmişdir. Nizami şeirin asan yazılmadığını, dərin düşüncələr, yaradıcılıq ızdırapları nəticəsində yarandığını qeyd edir. Əməyə və əmək adamına dərin məhəbbət Nizami yaradıcılığını səciyyələndirən əsas keyfiyyətlərdəndir. Şair başqa əsərlərində olduğu kimi, Sirlər Xəzinəsində də bu mövzuya xüsusi diqqət yetirir. Süleyman və Əkinçi, Kərpiçkəsən Qocanın dastanı hekayəsində Nizami öz fədakar zəhməti ilə ruzi qazanan, zəhmət çəkməyi özünə borç bilən sadə adamların surətini yaradır. Sirlər Xəzinəsi zəngin və mürəkkəb məzmunlu yüksək sənətkarlıqla yazılmış bir əsərdir. Dahi şair və mütəfəkkirin adı doğma vətəni Azərbaycanda əbədləşdirilmiş, əsərləri dəfələrlə kütləvi tirajla nəşr edilmişdir. Əziz oxucular, Nizami Gəncəvinin əsərlərini oxumağı sizə tövsiyə edirəm. Thank you.